Salam, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Real efirində Kamil Eldaroğludur. Real intervyuda bu dəfə biz möhtəbər bir toplantı haqqında müzakirə aparacağıq. Təbii ki, söhbət OPEC və qeyri-OPEC ölkələrinin sabah, yəni martın 18-də Bakıda keçiriləcək toplantısından gedir. Toplantı dövlət başçısı Prezident İlham Əliyevin təklifi ilə başdır. Təfərrüatlara varacaq, ümumiyyətcə OPEC Plus ölkələrinin Bakı toplantısından danışacaq, həmçinin qlobal neftin vəziyyətinə toxunacaq. Studiyamızın qonağı isə Energetika Nazirinin müşaviri Zəminə Əliyevadır. Zəminə xanım, hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun, çox sağ olun. Zəminə xanım, ilk olaraq toxunaq OPEC və qeyri-OPEC ölkələrinin, yəni sabah, yəni martın 18-də Bakıda keçiriləcək toplantısına. Toplantının əhəmiyyətindən danışaq. Qeyd etdiyiniz kimi OPEC və qeyri-OPEC ölkələrinin tədbirləri ilk dəfə olaraq Bakıda keçirilir. Bu tədbirlərin Azərbaycanda keçirilməsinin çox böyük əhəmiyyəti və həm də tarixi bir mənası var. Bugün və sabah Bakıda OPEC və qeyri-OPEC ölkələrinin birgə texniki komissiyası bugün, sabah isə Nazirlərin birgə monitoring komitəsinin 13-cü iclası keçiriləcək və artıq qeyd etdiyiniz kimi ölkə prezidenti cənab İlham Əliyevin təklifi ilə bu tədbir baş tutur. Eyni zamanda bu tədbirlərin Azərbaycanda keçirilməsi Azərbaycanın dünya neft sənayesinin inkişafındakı tarixi və müasir roluna verilən bir qiymət, eləcə də cənab prezident İlham Əliyevin məqsədyönlü enerji siyasətinin böyük bir miqyasda qəbulunun və təsdiqinin göstəricisidir. Əgər biz 2014-cü ilin ikinci yarısında dünyada neft qiymətlərinin kəskin ucuzlaşması problemini xatırlatsaq, bu zaman görərdik ki, 2016-cı ilin sonuna qədər çox gərgin bir bazarda vəziyyət müşahidə olunurdu və problemdən çıxış yolu kimi müxtəlif variantlar üzərində düşünülürdü, ancaq bir nöqtəyə gəlib çıxmaq olmurdu. Və bu zaman çoxlu müzakirələr əsasında bir konkret nəticənin hasil olmamasında belə görünürdü ki, artıq başa vurmaqdadır neft erası və qiymətlər istər neft istehsalçıları, ixracatçıları, istərsə də dünya iqtisadiyyatı üçün mənfi nəticələrlə sonuçlanırdı. Və o zaman ilk dəfə olaraq 2016-cı ilin yanvar ölkə prezidenti cənab İlham Əliyev Davos'da çıxış edərkən belə bir fikir səsləndirmişdi ki, əgər OPEC ölkələri və bu təşkilata üzv olmayan iri neft istehsalçıları və ixracatçıları arasında bir koordinasiya olarsa, o zaman nəticə əldə edilə bilər. Və gördüyünüz kimi, prezident İlham Əliyevin bu fikri sonradan OPEC Plus formatının yaradılmasında bir baza rolunu oynadı. İlk təşəbbüs Azərbaycandan gəldi və bu təşəbbüsün reallaşmasında da yenə də Azərbaycan öz fəal rolunu davam etdirdi və bu 2016-cı ilin dekabrında OPEC Plus formatının yaradılmasında mühüm rol oynadı və təsadüfi deyil ki, bu formatın yaradılması üçün OPEC və qeyri-OPEC ölkələrinin yüksək səviyyəli komitəsində Azərbaycan həmsədr yedirdi. Yəni, Azərbaycanın bu tədbirlərin bugün Bakıda keçirilməsi gördüyünüz kimi təsadüfi deyil, bu Azərbaycanın OPEC Plus formatındakı roluna verilən bir dəyərdir. Eyni zamanda bildiyiniz kimi dünya neft sənayesinin inkişafı öz başlanğıcını Azərbaycandan götürür. Bu dünyada neftin sənayesi ilə ilk dəfə çıxarılması, dənizdə platformasında ilk hasilat, eyni zamanda iç boru kəməri kimi ilklər Azərbaycanın adı ilə bağlıdır. Ona görə də bu tədbirlərin Bakıda keçirilməsi həm də Azərbaycanın bir mənəvi haqqı çatırına rəmzi bir mənaşıdır və eyni zamanda da bəli, dünya miqyasında uğrudur bu ilklərin beşiyi olması ilə. Təsadüf Barkındır da burada səfərdə hər dəfə bu fikri deməli təkrarlayır ki, dünya neft sənayesinin beşiyi Bakıdır və hər bir neft ölkəsi neft istehsalı məşğul olur, mütləq gedib bu ölkəni, Bakını ziyarət etməlidir. Konkret olaraq hansı məsələlər müzakirə olması nəzərdə tutulur? Daha çox hansı məsələlər üzərində fikir mübadilələri aparacaq? Çünki burada həm 14 OPEC ölkəsi və qeyri OPEC ölkələrinin nümayəndələri iştirak edəcək. 14 Azərbaycan daxil
vurulmaqla OPEC Plus ölkələrinin iştirakı nəzərdə tutulur və burada 7 ölkənin nazir səviyyəsində təmsil olunur. Ümumiyyətlə yüksək səviyyədə, digər ölkələr isə yüksək səviyyədə burada təmsil olunurlar. Əsasən bilirsiniz, OPEC Plus formatında nazirlərin birgə monitoring komitəsi imzalanmış, qəbul edilmiş əməkdaşlıq bəyannaməsinə və ölkələrin üzərinə götürdükləri öhdəliklərin icra vəziyyətini nəzərdən keçirmək, təhlil etmək, bazardakı situasiyanı öyrənmək, geosiyasi riskləri nəzərə alaraq, iqtisadi inkişaf templərini nəzərə alaraq gələcəyə yönəlik addımları atmağı müəyyənləşdirmək üçün bir formula yaradılmışdır. Və birgə monitoring komitəsi 2017-ci ilin yanvarından əgər saziş qüvvəyə minibsə və onun 2 aydan bir indiyə qədər mütəmadi keçirilir birgə monitoring komitəsinin iclasları. Bu dəfə əməkdaşlıq bəyannaməsi bilirsiniz ki, 2018-ci ilin dekabrında yeniləndi. Artıq OPEC Plus ölkələri yeni bir sazişə imza atdılar, yeni bir öhdəliklər götürdülər və monitoring komitəsinin 13-cü Bakıda keçirilən 13-cü iclası bu sazişin qəbul edilməsindən sonra keçirilən ilk iclasdır. Və artıq bu iclasda nəzərdən keçiriləcək həmin saziş üzrə öhdəliklərin icra vəziyyəti və bazara bu sazişin təsir imkanları artıq necə olub və növbəti addımlar nədən ibarət ola bilər. Və biz nəyi müşahidə edirik? Bugün müşahidə edirik ki, doğrudan da OPEC Plus formatı bazara çevik reaksiya verən səmərəli bir əməkdaşlıq formatıdır, səmərəli bir işlək mexanizmdir. Burada qərarlar qəbul olunur və qərarlar kağız üzərində qalmır, icra olunur və onu da müşahidə edirik ki, neft bazarı həddindən artıq həssas bir bazardır. Neft elə bir enerji resursudur, elə bir əmtəədir ki, dünyada baş verən geosiyasi risklərə həssasdır. Və tutaq ki, neft bazarına əslində iqtisadi amillərin təsiri ilə yəni neft dəyişməli olduğu halda və uzun müddətli bu dəyişim yəni səbəblərdir. Amma bəzən bir mesajdan, bəzən bir tweetdən, bəzən bir bəyanatdan, bir sözdən dərhal birjalarda biz qiymət oynamaları ilə rast gəlirik. Müşahidə olunur bu. Əlbəttə OPEC-in monitoring komitəsi, nazirlərin birgə monitoring komitəsinin iclasında və əgər biz müşahidə etsək görərik ki, hər dəfə burada gedən müzakirələr əsnasında birjalarda qiymətlər burada verilən bəyanatlardan asılı olaraq, izləmələrdən asılı olaraq dəyişir və Bakı bu dəfə dünyanın diqqət mərkəzində olacaq. Bu bizim birjalarda da bunu yəqin müşahidə edəcəyik, amma bu dəfəki iclas dediyim kimi yeni qəbul edilmiş qərarın müzakirəsi, onun öhdəliklərin icrası və əsasən də fevral ayının göstəricilərinin deməli təhlilinə həsr olunacaqdır. Və burada yeni qərarın qəbuluna söhbət gedə bilməz. Dediyim kimi yeni qərar qəbul olub və bu saziş bildiyiniz kimi 2019-cu ilin birinci yarısı üçün nəzərdə tutulub. İyunda iyunda deməli sazişin müddəti başa çatır. Yenə dediyim kimi burdakı bugünkü müzakirələr ilkin əsası, bazanı verəcək ki, artıq biz bu qərarın deməli uzadılmasına ehtiyac var, yoxsa buna artıq xitam verilməlidir. Bugün biz görürük ki, bazara doğrudan da yeni qəbul edilmiş qərar təsir göstərir. Əgər oktyabrın sonunda baxırdıq ki, ötən il qiymətlər yüksək idi, yaxşı stabilləşmişdi, amma oktyabrından başlayaraq əmələr başlaşdı, volatillik oldu. Bunun qarşısını aldı. Yəni bugün bazarda oktyabrdan başlayan əmə tempinin qarşısı alınıb, volatillik zəifləyib və qiymətlər 60-68 dollar civarında qərarlaşıb. Bunun özü çox müsbət bir deməli vəziyyətdir. Bu neft istehsalçıları üçün də, dünya iqtisadiyyatı üçün də stimullar verir. Bu məqbul bir vəziyyətdir. Amma nəzərə alsaq ki, geosiyasi risklər də var, gözlənilən və gözlənilməyən amillər var, iqtisadi inkişaf templəri var və bunları düşünmək lazımdır. Çünki OPEC qərar plus formatında qərarlar qısa müddəti nəzərə götürmür. Bu uzun müddəti müəyyən bir dövrü əhatə edir bu proqnozlar veriləndə və biz görürük ki, Amerika Birləşmiş Ştatları bilirsiniz ki, İrana sanksiyalar tətbiq etdi. Noyabrın 5-də qüvvəyə mindi və o zaman gözlənilirdi ki, sanksiyalar tətbiq olunanda bazarda deməli neft kəsiri yarana bilər və ona görə də keçən il, ötən il siz əgər müşahidə etdinizsə, iyun ayında qərar qəbul ediləndə artıq OPEC plus ölkələri neftin hasilatının məhdudlaşdırılması yox, onun artırılması barədə razılıq verdilər, qərar verdilər. Həmin o riski nəzərə alaraq proqnozlara. Amma o proqnozların əksinə olaraq deməli Amerika Birləşmiş Ştatları 8 ölkəyə güzəştlər tətbiq etdi və bu güzəştlər yəni Amerikaya icazə verildi 8 ölkəyə neft ixracı üçün və bu bazarda tamamilə fərqli bir vəziyyət yaratdı. Bazarda neft bolluğu yarandı, neft təklifi çoxaldı və bu qiymətlərin enməsinə təsir göstərdi. İndi isə bilirsiniz, bu həmin bu
deməli Amerika Birləşmiş Ştatlarının sanksiyaları üçün qoymuş güzəşt müddəti 180 gün mayın 5-də bitir. İyunda isə 6 aylıq qərarın deməli son müddətidir. Və bu nəyi göstərir? İranda hasilat azalıb, sanksiyalar altındadır Venezuela, İranda bu situasiyalar bazara da neft çatışmazlığına gətirib çıxara bilər. Artıq biz yanvar ayının göstəricilərini təhlil edəndə görürük ki, deməli Venezuela və İran və Liviyada daxil olmaqla bu üç ölkəyə hansı ki sazişdən kənarda saxlanılmışdı. Yəni bu yenə çünki bunlarda vəziyyətlə əlaqədar olaraq hasilatın məhdudlaşdırılmasına bağlı tələb qoyulmamışdı bu ölkələr qarşısında. Amma burada üçünün birlikdə 567 deməli 1000 barel azalma oldu. Sanksiyalar yenidən deməli 180 günlük müddət başa çatdıqdan sonra həyata keçirsə, o zaman İranın deməli dünya da bugün 1,25 milyon ixracı varsa, gündəlik ixracı, o 20% azala bilər. Hardasa bu 250 min barel rəqəm deməkdir. Və bu da bazarda hasilat, neft çatışmazlığı yarana bilər. Ona görə də bu hasilatın azaldılması qərarını düşünərkən, növbəti bunu uzadılması düşünərkən bu cür amillər nəzərə alınmalı. Bir də məsələn bazarda tələb və təklif tarazlığı yaradılması əsas məsələlərdəndir. Çünki bugün OPEC Plus formatının da əsas məqsədlərindən biri qiymət yüksəkliyindən çox qiymət sabitliyinə nail olmaq, tələb təklif tarazlığının balanslaşdırılmasına nail olmaqdan ibarətdir. Bu halda bütün ölkələrin maraqları tam təmin olunur. OPEC Plus formatında qəbul olmuş yeni qərarda öhdəliklərin 1,2 milyon barel azaldılması nəzərdə tutulur. Çünki bunun 800 min bareli OPEC ölkələrinin, 400 min barelisi qeyri OPEC ölkələrinin üzərinə qoyulmuşdur. Və yanvar göstəricilərində ümumi icra vəziyyəti, öhdəliklərin icra vəziyyəti deməli təxminən 83% qiymətləndirilirdi. Bu da təxminən 980 min bareli azalmaydı. Amma biz nəticədə nə görürük? Bu nəticəyə, yəni qoyulmuş hədəfə mənfi təsir etdi, yoxsa yox, öhdəliklərin tam yerinə yetirilməsi. Biz gördük ki, yox, mənfi təsir olmadı. Niyə? Çünki həmin o sazişdən kənarda qalan ölkələrdə İran, Venezuela və Liviyada olan hasilatın azalması ilə üst-üstə gələndə bazarda OPEC Plus formatı çərçivəsində 1,5 milyon gündəlik hasilatın azalmasını biz müşahidə elədik. Yəni tələb və təklif tarazlığında belə desək balanslaşma oldu və bu da bazara öz təsirini göstərdi. Dediyimiz kimi qiymətlərdə sabitlik yarandı. Və burada Azərbaycan da öz üzərinə öhdəlik götürmüşdü. 20 min barel azaldılması. Bugün bu proses başlayıb və icra olunur. Belə deyək Zəminə xanım, biz tələb və təkliflərdən danışdıq, qoyulan sanksiyalardan danışdıq, eyni zamanda neftin azaldılması yaxud artırılmasına toxunduq, sanksiyalara münasibət bildirdik. Konkret olaraq sabah başda keçirilən bu OPEC toplantısından sonra dünya bazarında belə deyək, qlobal neftin vəziyyəti necə ola bilər? Yəni, yaxşı mənada hansı təsirləri özünü göstərə bilər? Sabah dünya bazarında siz dediyiniz aspektə yanaşsaq, sabahki tədbirlər, yəni hər hansı bir qəbul edilmədiyinə görə müsbət, hansısa bir reaksiyası belə desək, böyük mənada olmayacaq. Çünki dediyim kimi bu, əvvəlki ayın göstəricilərini təhlil edib, biz burada fevral ayında deməli, OPEC Plus ölkələri üzrə neft hasilatının göstəricilərini müəyyənləşdirəcək, öhdəliklərin icra vəziyyəti ilə tanış olacaq ki, hansı ölkə nə dərəcədə yerinə yetirib və eyni zamanda dünyada iqtisadi inkişaf tempini ilə tanış olunacaq. Birisi, dünyada iqtisadi inkişafda neft bazarına bugün dəstəyi vermir. Bu nə baxımdan? Ötən ilə müqayisədə, ötən ilin sonlarından başlayaraq artıq iqtisadi inkişaf artımında tempində azalma müşahidə edilir. Bu 3,8-dən 3,5 faizə qədər azalma var. Və bu Avrozonada da hansı ki neftə tələbatı təmin edən ölkələrdə iqtisadi inkişaf azalma gedir, Çində, Hindistanda. Burada da ticarət və Çinlə Amerika Birləşmiş Ştatları arasındakı ticarət müharibələri, dediyim ki, dünyada iqtisadi vəziyyətin, iqtisadi inkişaf tempinin zəifləməsi və bir çox əsas neft ölkələrindən Venezuela və deməli İranın sanksiya altında olması qlobal neft bazarını deməli vəziyyətini müəyyənləşdirən və onun gələcəyini belə deyəsək konturlarını cızan bu gün əsas faktorlardır. Və bu risklərin qarşısında OPEC Plus formatı
ən uğurlu bir əməkdaşlıq formatıdır ki, bu bazara yeganə dəstəyi təmin edir. Və Azərbaycanın da bugün sabah keçirilən tədbirdə əsas rolu və əhəmiyyəti onunla ondan ibarətdir ki, belə bir çətin, mürəkkəb bir vəziyyətdə Azərbaycan OPEC Plus formatının yaradılmasının təşəbbüskarı kimi çıxış edib, onun formalaşmasında, yəni davamlı olmasında yer alır və öz əməkdaşlığın vacibliyinə diqqətə çatdırır və ona töhfəsini verir. Bəli, bu gün biz görürük ki, dünyada ən vacib olan məsələ əməkdaşlıqdır. Bu, hər hansı bir enerji layihəsinin həyata keçirilməsində də öz vacibliyini göstərir. Bu, bugün neft qiymətlərinin sabitləşdirilməsində, balansın qorunmasında, qiymətlərin hər kəs üçün ədalətli olmasında da həll edici amildir və Azərbaycan da məhz bu prosesdə önəmli rol oynayır. Və bu tədbirin də Bakıda keçirilməsi məhz Azərbaycanın bu roluna verilən bir qiymətdir. Və mən nəyi də əlavə etmək istəyirəm? Ümumilikdə Azərbaycanın bu OPEC Plus-da öhdəliklərinin tam yerinə yetirdiyini deyə bilərik konkret olaraq. Bilirsinizmi, artıq biz qeyd etdiyimiz kimi 2016-cı ilin dekabrından bugünə OPEC Plus formatı çərçivəsində bir neçə dəfə qərarlar qəbul edilib. Azərbaycan bu prosesdə iştirak eləyib. Əgər biz 2016-cı ilin dekabrında qəbul edilmiş ilkin qərarı nəzərdən keçirsək, o zaman 1,8 milyon barelli azalma müəyyən edilmişdi və Azərbaycanın da öhdəliyi o zaman 35 min barelli öhdəliydi və bu qərar ötən ilin dekabrına qədər qüvvədə oldu 2 il müddətində və bu 2 il müddətində Azərbaycan öz öhdəliyini 200-250% yerinə yetiribdir. Yəni 100% yox, 250% artıqlaması ilə yerinə yetirilib. Bu il isə yeni azalma artıq, bilirsiniz necədir, oktyabr ayının ötən ilin göstəricilərindən yenidən başladılar hesablamağa. Burada artıq, bilirsiniz, yeni əməkdaşlıq bəyannaməsində bu bir könüllü əsasda müəyyənləşir. Bu, məcburi bir xarakter daşımır ki, hər ölkə mütləq bu üzərinə qoymuş öhdəliyi yerinə yetirilməlidir. Buna centilmen sazişlər də edilir. Yəni, burada könüllü prinsip əsasında müəyyən edilir. Artıq Azərbaycan kifayət qədər, dediyim kimi, 200%-lik bir azalmanın üzərindən öhdəliklərin götürür, yeni bir öhdəlik götürür. Bu, kifayət qədər bir cəsarətli bir addımdır əslində. Və burada Azərbaycanın 20 min barel öhdəlik müəyyən edilibdir Qeyri-OPEC ölkələri içərisində. Burada əsas məsələ Azərbaycanın 20 min barel azaltması deyil. Azərbaycanın rolu bu hasilat həcmləri ilə burada müəyyən edilmir. Burada böyük ölkələr deməli bu formatda təmsil olunur ki, onlara daha çox istinad edilir. Onlardan daha çox hasilat həcmlərinin azaldılması gözlənilir. Azərbaycan dediyim kimi bu prosesdə yəni bu əməkdaşlığın vacib olmasını deməli göstərən bir mövqe nümayiş elətdirir və töhfəsini bu yolla verir. Azərbaycan bu formatda bunun üçün lazımdır. Bunun mövqeyi bu aspektdən. Çünki burada əgər niyə əməkdaşlıq vacibdir və burada Azərbaycan həlledici rol oynayır? Əvvəl bu koordinasiya çox yox idi. Hətta OPEC ölkələri arasında ixtilaflar və ziddiyyətlər var idi. Ona görə də bir uzlaşma yox idi. OPEC məhz qeyri-OPEC ölkələrinin deməli qoşulması ilə bu prosesə əməkdaşlığa nail oldu, həmrəyliyə nail oldu. Bu cür ən vacib məsələ həmrəylikdir. Və Azərbaycan da bu həmrəyliyin olması üçün öz töhfəsini verir. Və yəni Azərbaycan öhdəliyin icrasına baxdıqda məhz bu aspektdən qiymətləndirmək lazımdır onun mövqeyini. Yəni hasilat həcmlərindən çoxu düzdür, amma proses başlanıb. Ötən ay deməli gündəlik neft hasilatı 793 min olub, fevralda 806 min barel olub. Amma biz qarşıdakı bu 6 ay nəzərdə tutur bu öhdəliklərin icrası və düşünürük ki, növbəti ayda öhdəlik tam yerinə yetiriləcək. Yəni dediyim kimi, bəzi ölkələr üçün hasilat həcmlərinin nəzarəti əsasdır, bəzi ölkələrin isə məhz iştirakı vacibdir bu prosesdə. Zəmrə xanım, eyni zamanda bildiyimiz kimi bu OPEC Plus ölkələrinin qərarları bəzi əksər super güc dövlətlər tərəfindən də o qədər xoş qarşılanmır. Xüsusilə də Amerika Birləşmiş Ştatlarını buna misal olaraq göstərə bilərik. Çünki bildiyimiz kimi qiymət artımına qarşıdırlar, belə deyək. Bundan bağlı niyə onlar istəmirlər ki, məsələn, qiymətin artımına? Bilirsiniz ki, dünya neft bazarında bu vəziyyətin dəyişməsində, qiymətlərin xüsusilə inməsində həm də bir amil kimi Amerikada şist neft inqilabının rolunu göstərirlər. Çünki Amerika şist neft texnologiyalarının tətbiqi nəticəsində Amerika neft idxal edən ölkədən artıq ixrac edən ölkəyə çevrilib. Hətta Beynəlxalq Enerji Agentliyinin proqnozlarına görə 2024-cü ildə Amerika deməli neft ixracında ilk yerlərdən birini tutacaq və bu gün də dünya gündə
gündəlik neft istehsalında artıq birinci yerdədir. 12 milyon barrel gündəlik neft hasilatı var. Və yüksək qiymətlər, neftin yüksək hasilatın məhdudlaşdırılmasına bağlı OPEC Plus formatındakı olan qərarlar dediyimiz kimi qiymətin enməsinin qarşısını alır, qiymətdə sabitliyi müəyyənləşdirir, hətta artıma gətirib çıxarır və bu heç də Birləşmiş Ştatlar tərəfindən yaxşı qəbul edilmir. Bu da onunla əlaqədardır ki, belə fikir tərəfindən söylənilir ki, Amerika Birləşmiş Ştatları özünün enerji təhlükəsizliyini, milli təhlükəsizliyini və ölkənin iqtisadi maraqları ilə uzlaşdırma siyasətini davam etdirəcək və hesab olunur ki, Amerika Birləşmiş qiymətlər neftin qiymətinin yüksəlməsi ölkədə inflyasiyanın artmasına təzyiq göstərir. Bu da istər-istəməz dolların bağlaşmasını təmin edir və belə olduqda ölkə iqtisadiyyatına mənfi təsirlər göstərir. Amma paradoksal vəziyyət ondan ibarətdir ki, qiymətlər yüksəldikdə bu şist neftin istehsalını stimullaşdırır və şist neft istehsalı artdıqca bazara daha təklif çoxluğu yaranır və qiymətlərin ucuzlaşmasına gətirib çıxarır. Amma bu gün qiymətin 68 dollara qədər gəlib çıxması ötən il noyabr ayının ilk dəfə olaraq bu həftə 68 dollara qiymət yüksəldi və burada rol oynayan amillərdən biri məhz Amerika Birləşmiş Ştatlarında neft quyularının azalması, quyularında qazma quyularının azalması idi və neft ehtiyatlarının 0.9% azalması idi ki, bu müsbət təsir göstərdi qiymətlərin yüksəlməsinə. Bu da nədən irəli gəldi? Oktyabr ayındakı azalma müşahidə olunurdu qiymətlərdə. O zaman şist neft istehsalçıları öz deməli artıq investisiya yatırmaqda ehtiyatlı davranmağa çalışdı, xərclərini azaltmağa çalışdı. Bu gün o quyuların qazma quyularının sayının azalmasında özünü göstərir və bazara bu cür şəkildə təsir göstərir. Ümumiyyətlə şist neft texnologiyalarının yüksək inkişafı ən aşağı qiymətdə belə deməli Amerika Birləşmiş Ştatları üçün mənfəətli bir qiyməti formalaşdırır və biz nəyi müşahidə edirik? Artıq ənənəvi payçıların bazarda öz rolunu və yerini dəyişməsi prosesi gedir. Və bu gün bu OPEC ölkələri və OPEC Plus ölkələri arasında da öz payları uğrunda belə deyək, narahatlığı yaradır, əndişəni yaradır ki, paylarını itirə bilərlər. Biz bunu dekabr qərarında da müşahidə etdik. Hətta dekabr qərarında bu monitoring, sabah Bakıda keçiriləcək iclasın biri dekabrda, hansı ki o qərarın qəbulundan bir gün qabaq keçirilirdi və o zaman heç kəs gözləmirdi ki, artıq ümumiyyətlə çətin gözləyirdi ki, bir uzlaşma olsun, qərar qəbul etsin. Çünki Amerika Birləşmiş Ştatları artıq neft istehsalçısı və ixracatçısı kimi həlledici, aparıcı rolu mövqeyi qazanır və burada ənənəvi deməli iştirakçı Səudiyyə Ərəbistanı, Rusiya və Venezuela digər ölkələr artıq öz mövqelərinin zəifləməsi müşahidə olunurdu və belə bir fikir formalaşırdı ki, bu ölkələr bazardakı paylarını və yerlərini itirə bilərlər. Ona görə də artıq ola bilsin ki, OPEC Plus formatı artıq sonudur, bu finish xəttidir. Amma OPEC Plus ölkələri məhz o həmrəylik, uzlaşma, ümumi məqsəd naminə hərəkət etmələri bu formatın davamlı olmasına gətirib çıxartdı, yeni qərarın qəbul olmasına gətirib çıxartdı ki, sabah biz bu qərarın icrasını Bakıda nəzərdən keçirəcəyik. Təşəkkür edirəm Zəminə xanım verdiyiniz ətraflı informasiya üçün. Belə hörmətli tamaşaçılar, qeyd edim ki, biz Real intervyuda sabah Bakıda keçiriləcək OPEC Plus ölkələrinin toplantısından danışdıq, eyni zamanda dünya bazarında qlobal neftin vəziyyətinə toxunduq. Bizdən hələlik bu qədər. Sağ olun, salamat qalın.